Meydan TV-nin səyyar kameraları bugün Gürcüstanın paytaxtı olan Tiflis şəhərindədir. Biz hal-hazırda sizinlə Müqəddəs Messa kilisəsinin qabağındayıq. Bizim burada olmamızın səbəbi odur ki, biz içəri girib soruşmaq istəyirik. Doğrudan da, həqiqətən də Sokarın verdiyi qaz bura qədər gəlib çıxmır. Gəlin girək, görək içəridə bizə nə deyirlər. Buyurun, keçək içəri. Rəhbətdə ki, səssizlikdir. Ümid edirəm ki, heç kəsin ibadətini pozmuruq. Bəli, gördüyünüz kimi boşdur bura. Söz verildiyi kimi Tanrının özü burada olmalıdır. Bəlkə onu da tapdıq, soruşduq. Gəlin, tez. Gəlin, keçək görə, bəlkə pastır içəridədir. Təəssüflər olsun ki, onun özü burada yoxdur, amma köməkçisi buradadır. Gəlin, onun köməkçisindən qısa bir intervyu eləyək. Salam əleyküm. Okey. Biz soruşmaq istəyirdik ki, Azərbaycandan gəlmişik qaz məsələsindən bağlı. Siz necə üşəmirsiniz ki, burada çox hiss olunur ki, siz belə yüngül yemisiniz. Qaz gəlir, necə isinir buralar? Здравствуйте. Да, нет, мы зашли вас найти. Можно взять интервью? Мы из Азербайджана, нам говорят, что наше государство дает... Слушай, я вас не послал куда-то. Нет, так у вас есть газ? Газ идет у вас? Да. Да? То есть целый год, и за это вы ничего не платите? Зима только, это мне погревает. Бесплатно? Да. Это азербайджанское государство вам дает газ, да? Не знаю, да, Сокар, да. Сокар, да. Большое спасибо. Спасибо. До свидания. Извиняюсь, что... Мы извиняемся, что... Награю то, что я нашел у вас. Не, все нормально, все отлично. Интервью всегда надо уточнить. Всегда надо... Интервью надо всегда... Спасибо большое. Спасибо большое. Бәлі, gördüyünüz ki, мен ахырда Gürcü xalqının nümayəndəsi töhmət də elədi ki, mən icazə almadan girmişəm bura. Bəli, məncə burada reportajı qutarmaq olar. Biz elə bilirdik ki, görsün düşmənlərin gözə çıxsın. Qazımızın sayı, həddi, miqdarı sonsuzdur. Gəlib Gürcüstana da pulsuz qaz veririk. Görsün necə istəyir. Mən hətta bunu çıxardacam indi. Bundan sonra ancaq t-shirtlə gələcəm Gürcüstanlı kilsələrə. Sağ olun, sağlıqla qalın.